Salam, Amerika İcmalı proqramında yenidən sizinlə birlikdəyik. Washingtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugün Amerika İcmalının əsas mövzuları. Qərb və Rusiya arasında geosiyasi şahmat oyunu, Rusiyanın Ukrayna strategiyası nə olacaq? Sosial medianın Ukrayna hadisələrində rolu, gənclər inqilabın bitmədiyini deyir. Ruanda soyqırımı, tarixi səhvlər və keçmişin dərsləri. Washingtonda bahar, Yapon albalısının çiçək açması festivalı. Rusiyanın Kırım'ı ilhaq etməsindən sonra Qərbi Kremlin atacağı növbəti addımlar düşündürür. ABŞ və Britaniyanı Rusiya qoşunlarının Ukrayna sərhədlərinə yerləşdirilməsi narahat edir. Prezident Putinin strategiyası Qərblə Şərq arasında getdikcə gərginləşən geosiyasi şahmat oyununa çevrilə bilər. Rusiya qüvvələri Ukraynada sabitsizlik yaratmağa çalışır. Bu, ABŞ və Britaniyanın iddialarıdır. Lakin Rusiyanın Xarici İşlər Naziri bu iddiaları rədd edir. Biz əminik ki, Ukrayna rəsmiləri Cənubi-Şərq regionlarının maraqlarına məhəl qoymasa, vəziyyəti sakitləşdirmək mümkün olmayacaq. Moskva minlərlə əskərdən ibarət qoşununu Ukraynanın şərq sərhədlərinə yerləşdirib. Rusiya Ukraynaya daxil olmaq niyyətində olmadığını desə də, Ukraynadakı rusları müdafiə etmək hüququna malik olduğunu bildirir. Təhlilçi Irina Timşinzin deyir ki, Rusiyanın mandatı aydındır. Russian strategy appears to be that to restore the Soviet Union. Rusiya strategiyası onun Sovet İttifaqını bərpa etmək olduğunu aydın göstərir. Putin özünü Rus torpaqlarının kollektoru hesab edir. Rus torpaqları dedikdə o, Ukrayna kimi ölkələri nəzərdə tutur. Belə ki, Rusiya Ukraynanı müstəqil dövlət kimi tanımır. Ukrayna parlamentində isə qanunvericilər sərhəd regionlardakı gərginliklərlə bağlı müzakirələr zamanı kommunistlərlə əlbəyaxıya çıxıb. Ölkəmizə qarşı planlaşdırılmış və koordinasiya edilmiş provokasiya kampaniyasına start verilib. Bu kampaniya Rusiyanın kəşfiyyat xidməti tərəfindən planlaşdırılıb. Komünist partiyasının rəhbəri isə bu açıqlamaya irad tutaraq, Ukrayna rəsmilərini xalqın iradəsinə əhəmiyyət verməməkdə günahlandırır. Mühüm məsələ Ukrayna rəsmilərinin ixtişaşlara yol verilməməsi üçün nə etdikləri sualına cavab verməkdir. Vətəndaşların tələbindən başlayaq. Bunlar Lugansk, Donetsk və digər regionda yaşayan insanlardır. Onların hansı hüquqları müdafiə olunur? Xarkov şəhərinin sakinləri arasında da parçalanma mövcuddur. Biz referendum tələb edirik. Parlamentdə toplaşanlar öz baxışlarını bizə sıraya bilməz. Xarkovdakı vəziyyət ruslar tərəfindən gərginləşdirilir. Xarkov, Donetsk və Lugansk ələ keçirmək rusların marağındadır. Irina Timşirzin bununla tamamilə razıdır. Right now, the West is sending message which is very different. Hazırda Qərb Putin əməllərinə dair çox da kəskin olmayan mesajlarla çıxış edir. Bu isə Putin üçün heç nədir. O düşünmür ki, veriləcək cavab ona ziyan vura bilər. Rusiya ilə Ukrayna arasında geosiyasi şahmat oyunu qalibin kim olacağına dair heç bir fikir olmadan davam edir. Təhlilçilər isə Putinin may ayı seçkilərindən əvvəl vəziyyətdən qalib çıxacağını düşündüyünü deyir. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi. Rusiyanın Kırım'a müdaxiləsi və Ukraynanın daxilində baş verən siyasi böhran sosial şəbəkələrin də diqqət mərkəzindədir. Meydan hadisələrinin iştirakçıları inqilabın hələ başa çatmadığını deyir. Mustafa Naim deyir ki, onun ağlına gəlməzdi ki, Kiyevin azadlıq meydanında nümayişlərə Facebookda çağırış etməsi, aylarla davam edən etiraz dalğasına, prezidentin Rusiyaya qaçmasına və Moskvanın işğal təhdidlərinə səbəb olacaq. O deyir ki, Ukrayna Narıncı İnqilabının il dönümünün simvolizmi nümayişçiləri ruhlandırmağa kömək etdi. Onlar mənim Facebook yazıma deyil, hökumətin Avropaya inteqrasiya prosesini dayandırması qərarına cavab verdilər. Mənim yazım sadəcə onları tətiklədi, başqa heç nə. Mənim yazımın və ya özümün bunları etdiyini düşünmürəm. Bu, cəmiyyətin həmin günkü qəzəbi idi.
Polislərlə qarşıdurmalar zamanı çoxu mülki vətəndaş olmaqla 100 nəfər həlak oldu. Alina kimi fəallar deyir ki, mübarizə haqqında ilk məlumat sosial mediada yayıldı. Meydanda ilk ixtişaşlar onu dağıtmaq istəyərkən baş verdi. Ümumən götürsək, insanlar sosial media vasitəsilə hər şeydən xəbər tutdu. Zilko Mahçek deyir ki, Facebook və buna oxşar Rusiya internet səhifələri bu cür sürətlə təşkilatlanmaq üçün əsas vasitədir. Biz hər 15 dəqiqədən bir onlar barədə məlumat alırdıq. Bizim klasik TV çəkilişlərindən fərqli, hadisə yerində canlı yayım verən jurnalistlərimiz vardı. Ancaq bəzi sosial media istifadəçiləri Maksim Savenskinin Ukrayna Böhran Media Mərkəzində sosial media və internet təşkilatçısı olduğu barədə yalan məlumatlar yayıblar. Biz aydın görürük ki, Rusiya kəşfiyyat orqanları və xüsusi təşkilatlanmış qruplar Ukraynada baş verənlər barədə yalan məlumatlar yayırlar. Bu məlumatlar həqiqi olmayan, proqramlaşdırılmış istifadəçilər tərəfindən yayılır. Həqiqi istifadəçi kimi görsənən bu insanlar Ukraynada Rusiya hökumətinin addımlarını dəstəkləyirlər. Rusiyanın Krıma müdaxilə etməsi müharibə qorxusu yaradaraq Ukrayna siyasətçilərinin əvvəlki vərdişlərə üz tutmasına səbəb olur, deyə Naim bildirir. Buna görə də mən düşünürəm ki, bizim nəslin öhdəliyi Yanukovicə qalib gəlmək deyil. Çünki Yanukovic Timoshenkonun, Yatsenyukun və Klitskonun rəqibidir. Bizim rəqibimiz isə sistemin özüdür və bu sistem bu insanlar tərəfindən qurulub. Biz indi onların bu sistemi yenidən bərpa etmək istədiklərini görürük. Buna görə də mən inqilabın başa çatdığını və bizim qələbə çaldığımızı düşünmürəm. Vaşinqtondan Anay Fərəcov, Amerikanın səsi. Bu il martın 15-də bir qrup güneyli fəal Danimarka paytaxtı Kopenhagen'də Güney Azərbaycan müvəqqəti mühacir parlamentinin qurulduğunu elan edib. Qrupun 9 nümayəndəsi müvəqqəti mühacir parlamentinin məsul heyətinin üzvü seçilib. Heyətin üzvlərindən biri İsveçdə yaşayan güneyli fəal Səttar Sevgin Sayınqalı ilə Skype əlaqəsi yaratmışıq. Səttar bəy, müvəqqəti mühacir parlamentinin təşkili ideyası necə yaranıb? Dilşad xanım, bu idea deməli indiki bir neçə il bundan qabaqdan Güney Azərbaycana olan baskının nəticəsində 100 ildən artıq Güney Azərbaycanda olan baskının nəticəsi olaraq dəyişik müxtəlif vətəndaşlarımızın tərəfindən Güney Azərbaycandan xaricə getmiş vətəndaşlarımızın tərəfindən yazılı olaraq bir neçə dəfə yazılıb və bunun zərurəti dönə-dönə qeyd olunub. Ancaq bu şəkildə bir toplantı hələ keçirməmişdir. Qabaqlar toplantılar olub, amma deməli konkret olaraq parlament adı toplantılarımızın üstünə və ya parlamentin qurulması elan olmamışdır. Ta martın 15-də bu məsələ elan olundu. Bunun da nədəni dedim, Güney Azərbaycana, Güney Azərbaycan türklərinə, İranda yaşayan Azərbaycanlılara olan haqsızlıqların nəticəsində insanlarımızın bir an, bir qurtuluş yolu bulması, tapması üçün bu iddia yaranıb. Bu da bir millətin baskı altından qurtulmasıdır, öz milli mədəni həqlərinə, öz insanı həqlərinə yetişməsi üçün belə bir parlamentin olması vacib görünür, zəruridir. Yəni, o yüzden bir neçə il bundan öncə irəli sürülmüş bu fikir nəhayət özünü bir ən sonda toparlayıb və belə bir parlamentin yaranması təşəbbüsü də ortalığa atılıb. Bu da davam edir. Bu, yəni, hələ bir başlanğıcdır. Səttar bəy, siz Güney Azərbaycanlıların hansı qruplarını təmsil edirsiniz? Biz dediyimizdə orada müşəxxəs olaraq qruplar yoxdur, amma orada olanlar hər hansı bir təşkilatda da eyni zamanda məsul olduqları üçün və ya təmsil elədikləri üçün biz özəl bir təşkilatı baxmayaraq mən Azərbaycan Federasiyonunun məsuluyam. Amma bu toplantıda biz ora Azərbaycan Federasiyonu məsulu kimi yox. Ancaq yurttaşlarımızı, ümumiyyətlə yurttaşlarımızı təmsil eləməyə çalışıraq. Bu təmsilçiliyi də hələ biz hüquqi
baxımdan almamışıq. Bu soralıqda daha geniş toplantıdan sonra bu təmsilçiliği o yurttaşlarımız, yəni xaricdə yaşayan insanlarımız orada lazım olan şəxslərə verəcəklər. Hal-hazırda bura çağıran və bu təşəbbüsü boynuna götürən özü öz təşxisi ilə nəzərdə alıb faal azərbaycanlıları, hansı ki bəzi təşkilatları təmsil edən azərbaycanlılardır və ya o təşkilatların üzvüdür, nəzərdə alıb çağırıbdır. Bu da çalışılmış da heç olmasa bu təşkilatların içində müxtəlif fikirləri orada çağırıb və o müxtəlif fikirlər özünü orada təmsil edə bilsin. Ancaq konkret olaraq hər hansı bir qrupun təmsilçisi kimi biz ora getməmişik. Baxmayaraq özümüz hərəmiz bir təmsilçilik postumuz olsa da ora təmsilçi kimi biz getməmişdik, şəxs kimi çağırılmışdıq. Səttar bəy, sizə dəstək verən qrup və təşkilatlarla yanaşı müvəqqəti mühacir parlamentinin yaradılmasının səhv fikir olduğunu deyənlər də var. Buna münasibətinizi bilmək istərdik və yaradılan qurum birləşdirici rol oynaya biləcəkmi? Məncə oynaya biləcək, çünki bu məsələ budur. Mən bayaq dedim, 100 ildən artıq Güney Azərbaycan türklərinin İranda hər hansı bir haqqı verilməyib. Nə siyasi haqqları, nə ictimai haqqları, nə mədəni haqqları. Bunları sıralamaq çox olar. İndi bizim proqramımız az, vaxtı azdır. O yüzden Güney Azərbaycan türklərini, əgər biz bir millət kimi qəbul edirək, hansı ki qəbul olunur, baxmayaraq ki, bizim hardan gəlmişik və sonra bəlkə bu millət dəyişilib, əvvəl türk olmayıblar, Muğullar gəliblər, bunları neyniyiblər. Bunların hamısını da nəzərdə alsaq, bir millət kimi varoluşunu varıq, Quzey Azərbaycanımız var. Bu millət, əgər bir millət kimi özümüzü qəbul edirik, bizim də haqlarımız var. Dünya standartlarına baxanda haqlarımız var. Ona görə də bunun zərurəti var və bu parlamentin yaranması böyük bir rol oynaya bilər. Parlament nə deməkdir? Parlament bir milləti təmsil edib, yəni millətin öz əli, öz başı olmaq deməkdir. Millətin müstəqil olmağı deməkdir. Bu ona görə bu birləşdirici rolu oynaya bilər. Bizim təşkilatlar burada çətinlik çəkirlər, amma parlamentin bu şansı var bu birləşdirici rolu oynaya. İntiqad eləyənlər, tənqid eləyənlər insanlarımızın iki yerə bir bölmə olar, bəlkə də üç yerə. Onların bir qismi, ümumiyyətlə bəzisi ora gələ bilmədiyi üçün narahatdırlar. Ona olumlu baxmaq olar, müsbət baxmaq olar, o problem həll olunmalıdır. Bir hissəsi ümumiyyətlə Güney Azərbaycanın qurtuluşunu istəməyənlərdir. Bunlarla biz sərt davranmalıyıq. Çünki yetər artıq İran çərçivəsində yaşamaq bizim üçün hər hansı bir xeyri yoxdur. Bu üçün qaldı üçüncü qrupda onlar da hər zaman belə bir şeyin yaranmasında özləri başda olmadığı üçün bəzi problemlər yarandı. Amma ümumiyyətlə baxanda hətta o tənqid edən onlara dikkat eləsəniz, bir çoxu parlamentin yaranmasını istirlər, amma bu şəkildə yaranmasını bəyənmirlər. O şəklin üstündə danışmaq olar, o problem deyil. Çünki bu hələ yaranıb bitmiş deyil. Bu baxmayaraq ki, yaranmasını elan edib, amma açıqdır. Bu hələ müvəqqəti sözü var üstündə və neçə toplantısı olacaq. Ondan sonra özünə bir status qazana bilmə şansı olacaq. O da ta status qazananlar kimin hələ bu baxmayaraq yaransa da məncə bir iş görə bilməyəcək. Hüquqi status qazanmalıdır. Bu texniki baxımdan üzərində çox ciddi işlənməlidir. Və o yüzden bu tənqid edən əzizlərimizi dediyim kimi bu şəkildə bölmək olar. Mühüm olan bunun zərurətini indi görməkdir və belə bu ayın 15-də, martın 15-də yaranıb elan olunan bu xəbər məncə özü müsbət bir hərəkətdir. Çünki insanlarımızı diqqət eləsəz hamının marağını çəkib və bu məsələ daha da ciddi tartışılır. Bu tabu artıq sınılır və millət bir daha da dərin düşünməyə başlayır. Bu da bizim tarixi bir fürsətimizdir. Bu fürsəti mütləq dəyərləndirməliyək. Baxmayaraq dünyada bilirik ki, böyük əbər qudretlər təslim tuturlar,
Ancaq millət özü baş rolu oynaya bilər. Yəni Azərbaycan türkü bugün bu zərurətə yetişsə, parlamentini də yarada bilər. Biz xaricdə yaradırıq. Bunu diqqət edin, xaricdə yaradırıq. Amma əsas parlament içəridə yaranacaq. Xaricdəki yalnız bir dəstək ola biləcək və yolu hamarlayacaq içəridə yaranan parlamentimizə və qurtuluş yolumuzun başlanğıcı indi çoxdan başlanıb, amma bu qurtuluş yolumuzu hamarlayacaq. Ruanda'da təxminən 800 min insanın həyatını itirdiyi soyqırımdan 20 il keçir. O zaman qərb qüdrətləri bunun baş verməsinə imkan verdikləri üçün günahlandırılmışdı. Birləşmiş Ştatlarda bu günlər 1994-cü ildə Ruanda soyqırımının dərsləri müzakirə edilir. 1994-cü il aprel ayının 7-sindən başlayaraq 100 gün içərisində 800 min Ruandalının qətli bütün dünyanı lərzəyə gətirdi. Etnik Hutu çoxluğunun üzvləri Ruandada yaşayan azlıqda olan Tutsilərin 70%-ni və bəzi mötədil Tutuları qırdı. O zaman Birləşmiş Ştatlar Prezidenti Bill Clinton bu qətliamın qarşısını almadığı üçün həm daxildən, həm də xaricdən tənqidlərə məruz qalmışdı. Qətillər başlayanda biz lazımı qədər tez hərəkət etmədik. Dünya boyu mənim kimi insanlar günlərlə öz ofisində oturub məsələnin nə dərəcədə ciddi olduğunu anlamağa çalışırdı. Bir daha təkrar olunmayacaq deyilməsinə baxmayaraq, Ruanda fəlakəti dünya boyu mülki vətəndaşlara qarşı törədilən zorakılıqlara son qoya bilmədi. O vaxtlar Sudanın Darfur regionundakı qətliam, Mərkəzi Afrika Respublikasında irqlər arası zorakılıqlar, kütləvi qırğınlar baş verib və milyonlarla qaçqın yaranıb. Suriyada gedən vətəndaş müharibəsi azı 150 min insanın həyatına son qoyub. Amnesty International'dan Adatey Akveh, Rusiyanın və BMT Təhlükəsizlik Şurasının Ağ Evin Suriyada zorakılıqları dayandırmağa imkan vermədiklərini deyir. Beynəlxalq ictimaiyyə Suriyada baş verənlərə son qoymalıdır ki, administrasiya da öz növbəsində nəsə edə bilsin. Lakin hələ ki, biz istədiyimiz nəticəni əldə etməmişik. Birləşmiş Ştatların sabiq diplomatı Johnny Carson Birləşmiş Ştatlar Sülh İnstitutunda məsləhətçidir. O, Ruandada baş verənlərin dünyanı cəld hərəkət etməyə məcbur etməli olduğunu deyir. Biz vəhşiliyə başlandığını görəndə beynəlxalq ictimaiyyət tez bir zamanda bütün resurslarından istifadə edərək bunun qarşısını almalıdır. Səfir Carson Ruandada və digər bölgələrdə həyata keçirilən qətliamların və vəhşiliklərin Prezident Obamanın vəhşiliklərin qarşısının alınması şurasını yaratmağa məcbur etdiyini deyir. Adatey Avakey isə deyir ki, törədilənlərin hesabının verilməsi vacibdir, lakin bütün bunların qarşısının alınması üçün cəld hərəkət etmək daha vacibdir. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi. Yaxın şərq sülh prosesində yenidən durğunluq dövrü başlaya bilər. Buna səbəb İsrailin fələstinli məhbusların son qrupunu azad etməkdən imtina etməsi və fələstinlərin BMT-də Fələstin dövlətinin tanınması səylərini davam etdirməsi olub. Lakin bir fələstinli məhbus sülh üçün olduqca önəmli bir iş görür. İsrail məhbəsində 20 ildən sonra o fələstinli uşaqlara ivrit dilini öyrədir. İsrailin 22 il həbs cəzasına məhkum etdiyi İsmət Mənsur Fələstinin Teybəh şəhərindəki məktəb şagirdlərinə ivrit dilinin üstünlüklərindən danışır. Mənsur keçən il Birləşmiş Ştatların vasitəçiliyi ilə vaxtından əvvəl azad edilən məhbuslardan biridir. 1993-cü ildə 16 yaşında ikən o, bir İsrailini öldürənlərə yardım etməkdə ittiham edilmişdir. Azad edildikdən sonra mən hadisənin baş verdiyi yerdən keçdim və o zaman anladım ki, artıq bütün baş verənləri arxada qoyub yeni həyata başlamalıyam. Mən uzun illər ağır həyat yaşamış azad bir insanam. Mən əzablı həyat yaşadım. Lakin bu mənə Fələstinin gələcəyinə inam
Ən əsası isə ədalətə inam yaratdı. Mənsur uzun zamandır davam edən münaqişəyə son qoymaq üçün Fələstinlilərlə İsraillərin müzakirələr aparmalı olduqlarını deyir. Buna görə Fələstinlilərin İsrailin fikirlərini yaxşı anlamaları üçün onların dilini bilmələrinin vacib olduğunu deyir. Mənsur heç bir zaman kimisə öldürməyəcəyini desə də, etdiyi əməlindən peşman olmadığını deyir. O, həqiqətən, ünf əsası və ünf ihtilal. Əsas zorakılıqlar torpaqların zəbt edilməsidir və bu bizi zorakılığa vadar edir. O zaman, yeni etməyikən, bu mənim inamım idi. Lakin indi mən bunu təkrar etmərəm. İsraillərin çoxu isə başqa cür düşünür. Əsasən də bu zorakılıqların qurbanlarının ailə üzvləri. 1993-cü ildə qətli yetirilən və qətildə Mənsurun əli olduğu İtsik Mizrahi Xaimin qardaşının 30 yaşı var idi. Mizrahi hökumətən fələstinli məhbusların azad edilməsi qərarına qarşı çıxanlardandır. Hər dəfə məhbuslar azad ediləndə biz onların həyatlarına davam edəcəyini, yeni ev tikəcəklərini, maaş alacaqlarını, ailə quracaqlarını düşünürük. Lakin mənim qardaşım heç vaxt qayıtmayacaq. O, heç zaman qızının böyüməsini görməyəcək. Onlar öz uşaqlarını böyülə biləcək. Mənim qardaşım isə yox. Mənsur hazırda İordan çayının qərb sahilindəki jurnalist qrupu ilə bərabər İsrailin siyasətinə dair yeni web səhifə təsis edir. O, həm də həftəlik radio proqramı hazırlamağı düşünür. Bu proqramda o, İsrailin iqtisadi məsələlərinin işıqlandırılacağını bildirir. Vaşinqtondan Bəxtiyar Zamanov, Amerikanın səsi. Hər il paytaxt Vaşinqton, Yapon albalısının çiçək açdığı dövr bahar festivalına gələn minlərlə turisti qarşılayır. Növbəti Amerikanın proqramında Emil Quliyev bizi bahar festivalına dəvət edir. Dünya xalqları baharı müxtəlif üsullarla qarşılayır. Bəs Amerikalılar baharı necə qeyd edir? Amerikana proqramının bu dəfəki buraxılışında sizi Vaşinqtonların bu ənənəsi ilə tanış edirik. Vaşinqtonlular baharın gəlişini Cherry Blossom Festivalı ilə, yəni albalı ağaclarının, xüsusilə Yapon albalı ağaclarının çiçək açması ilə qeyd edir. Bu festival adətən mart ayının sonlarında qeyd olunmağa başlasa da, bu il Vaşinqtonda havaların soyuq keçməsi səbəbilə albalı ağacları gec çiçək açıb. Festival hələ aprelin 14-nə dək davam edəcək. Cherry Blossom Festivalının əsası 1912-ci il martın 27-sində qoyulub. O zaman Tokyo meri Yukio Ozaki Vaşinqton şəhərinə 3000 albalı ağacı hədiyə edib. Bu, Yaponiya ilə Amerika arasında münasibətlərin inkişafına işarə idi. Gördüyünüz kimi festival əsasən Jefferson Memorialın ətrafında yerləşən bu Tidal Basin adlı su hövzəsinin ətrafında keçirilir. Sırayla düzülmüş ağ və çəhrayı çiçəkli ağaclar minlərlə turistin Vaşinqtona axışmasına səbəb olub. Festivalda yalnız turistlər yox, yerli sakinlər də iştirak edir. Onlar gözəl mənzərəni seyr edərək istirahət edir, havanın isinməsini, baharın gəlişini hiss etməyə çalışır. Ziyarətçilərə yaxınlaşıb festivalla bağlı onların fikirlərini öyrəndik. It's beautiful. Everything's really nice. Əladır, hər şey gözəldir. İlk dəfədir buradayıq. Cəmi bir gün qalacağıq. We do come here every year. Hər il bura gəlirik. Çox basırıq olur. It's be too much. Yeah, if the weather's nice. Bəli, hava yaxşı olsa gələcəyik. Hava çox gözəldir. Keçən il daha tez başlamışdı. Japan gave them to us. Onları bizə Yaponiya verib. Bu, o zaman bir sülh təklifi idi. Xoşun gəldi? Hə. We always come see the cherry blossoms. They're beautiful. Biz burada yaşayırıq. Həmişə albalıların çiçək açmasını görməyə gəlirik. Çox gözəldir. This is empty. It's empty. Burada az adam var. Festival vaxtı çox basırıq olur. Buradakı görüntü adama həyatın yenidən başlaması hissini yaşadır. New again. It's spring and life is new again.
1912-ci ildə ABŞ-ın birinci xanımı Helen Herron Taft və Yaponiya səfirinin həyat yoldaşı Visontes Çin də ilk iki Yapon albalısını Jefferson Memorialının qarşısında süni su hövzəsinin ətrafında əkir. Buna cavab olaraq 1915-ci ilə kimi Birləşmiş Ştatlar hökuməti Yaponiyaya zoğal ağacları hədiyyə edir. Amerikada ilk milli albalı çiçəklənməsi festivalı isə 1935-ci ildən keçirilməyə başlayır. 1965-ci ilə kimi Vaşinqtonda 3800 Yapon albalısı ağacı əkilib. Dördüncü ildən iki həftə keçirilməyə başlayan festival üçün hər il Vaşinqtona 700 mindən çox insan gəlir. Festivalda həm Amerika, həm də Yaponiya mədəniyyətini əks etdirən mərasimlər keçirilir. Vaşinqtondan Amerikana proqramı üçün Emil Quliyev, Amerikanın səsi. Vaşinqtondan Amerika İcmalı proqramında görüşümüz bununla sona çatır. Hər həftə efirə çıxan proqramlarımızda Birləşmiş Ştatlar, Azərbaycan və dünyada baş verən hadisələr haqqında məlumatlar və şərhləri təqdim edirik. Proqramları Hadbörk Peki vasitəsilə və internetdə Amerikanın səsinin Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Səhifəmizin ünvanı www.amerikaninsesi.org-dur. Mən Dirşad Əliyarlı sizinlə xudahafiz edirəm. Sağ olun, gələn görüşədək.